Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi blogger Qabil Türkoğlu sizlərlə canlı yayımdayam. Əziz həmvətən, çox önəmli bir məsələdən danışacağım. Belə götürəndə hamımızın bəlalı yeridir, bəlalı yer. Ölkədə iki obyektə girmək çətindir. İnan Allah, DTX-yə giririk. Banda belə girə bilirik. Amma iki obyekt var ki, ora girmək qeyri-müşkül məsələdir. Hətta mən axtardım, neynədim, nağardım. Dedilər ki, ən mötəbər mənbələrimdən, indi mən tamaşaçılara da, müəyyən insanlara da müraciət edəcəm, o barədə məlumat istəyəcəm sizdən. Ölkədə axırda belə qərara gəldim ki, Azərbaycanda uzaylıların obyekti var. Uzaylıların, yad planetlilərin. Yad planetlilərin obyekti var Azərbaycanda, çünki o obyektə girmək mümkündür. Bizim mütəxəssislər deyir, Xəzər dənizinin içində, altında Amerika bazası var. Bunun üçün ağıllı adamlar çıxıb deyir. Yəni, mən də inanıram belə götürəndə. İnanıram həqiqi. Amma zəhmətən iki obyektə girmək mümkün deyil. Birinci obyekt hansıdır, deyim sizə. Birinci obyekt Fuad Ələsgərovun, birisi də Murtuz Ələsgərovun. Murtuz Ələsgərovun oğlu Fuad Ələsgərovun mülklərinə. Hətta dəyərli həmvətənlərim, bu bir nəfər var, hansı ki, araşdırmaçı, jurnalist. Həbib Müntəzir. Həbib Müntəzir bəy belə ora yaxşı girə bilmir. Yəni, Fuad Ələsgərovun, deməli, baxdım da onun əmlaklarını Həbib Müntəzir paylaşmışdı, amma həmən əmlak tam deyildi də, bəlkə də bir 10-20% idi, 10% idi bəlkə də tapıb ortaya qoymuşdu. Ona qalsa biz də bir iki şey bilirik. Dəyərli vətənlərim, Murtuz Ələsgərovun oğlu Fuad Ələsgərovun əmlakını çıxartmaq çətindir. Yenə Kəmaləddin, o biri məmurların heç olmasa yarısını, yarıya qədərini çıxardır da camada o biri məmurların. Amma Murtuz Ələsgərovun heç yarısını çıxartmaq mümkün deyil obyektlərinin. Haradan necə edir, hara yerləşdirir. Özü də axranasız maşınla gəzir. Özü də plyonkasız maşınla gəzir. Özünü sadə, kasıb göstərir. O, Lənkaran Əliyev var idi, general orduda, Naxçıvana göndəriblər. Hansı ki, arvadı cip sürürdü, özü 06-07 sürürdü ki, güya kasıb general. Uzun sözün qısası çox uzatmayacaq, çünki bundan sonra da yeni videolar açacaq, bəzi məsələlərə münasibət bildirəcək. Mən belə qərara gəlmişəm ki, Azərbaycanda meyvəli bazar uzaylıların obyektidir. Çünki meyvəli alansa razı, satan razı əlsən vətənlərin meyvəli bazardan düzdür, şikayətlər gəlir, amma yetəri qədər deyil. Mən buradan bugün kanallarımı da işə salmışam. Meyvəli bazar barəsində geniş məlumat toplamaq istəyirəm. Meyvəli bazarda nələr baş verir elə? Meyvəli bazar kimin deyilə? Yiyəsi deyirlər tapılmır. Mənim araşdırmalarımın nəticəsini deyirəm, hələ tez bazar bir 15 dəqiqə ərzində araşdırmalarımın nəticəsini deyirəm. Yəqin ki, bu yayımdan sonra kütləvi şəkildə mənə meyvəli bazardan məlumatlar gələcək. Və mən də o sirli, o mahinasiyalı negativ məlumatları sizə çatdıracam. Çünki əzizən vətənlərim şər deməsək xeyir gəlməz. Meyvəli bazar kimindir, əzizən vətənlərim? Bunu sizlər də o bazarın hərə bir nağıl danışmasın. Eşitmişəm elə. Mən o işin içində olan adamlardan öyrənmək istəyirəm. O eşitmişəmləri mən də çox eşitmişəm. Meyvəli bazar icraçılar kimdir? Baş icraçı Əbülfəz adında bir naxçıvanlıdır. Əbülfəz naxçıvanlı. Onun icraçısı, onun da köməkçisi, yəni icraçı direktor Anardır, səhv eləmirəmsə, Anar adında bir adamdır, o da Kürdəmirdəndir. Deməli, 20-30-dan çox axrana var orada, ümumiyyətcə sayı çoxdur axranalar. Axranalar, əzizən vətənlərim, deməli, ambarlarda adamları, cəmaatı ambara salıb döyürlər.
Ambara salıb döyürlər. Giriş pulundandır. Qazel 20 manat, balaca maşın 10 manat. Giriş pulundandır. İndi də deyirlər qiyməti qaldırıblar. Qaldırma. Elə belə yığışırlar meyvəli bazara bir-birini qarışırlar. Belə sikişirlər, sikişirlər, qarışırlar bax belə. Məlumat çıxma. Köpək uşağı itdən əmələ gələn haqqın tapdalanıbsa niyə səsini çıxartmırsan? Düz deyim, mən öz dörgənəcəm. Yenə vəzifələr, yenə DTK, yenə yuxarılardan orada nə baş verir, hamısını mən üzə çıxardıb deyəcəm. Mühafizə rəisi Ramil Usubovun qardaşı Mütəllim Usubovundur. Bazara nəzarət edən Mütəllim Usubov bilirsiniz, o DTK'daydı. Gətirib onu da nəzarətə qoşubdur. Fikri, meyvəli bazara Mütəllim Usubov DTK generalı nəzarət edir. Anası erməni daha, Ramilin də bu Mütəllim Usubovun da anası ermənidir. Çünki bunların ataları daş kamazı sürürdü. 2-3 dənə ermənin kamazını, mazını sürürdülər. Daş qum daşıyırlar Xan kəndinə, Şuşaya, o aralarda. Anası da gecə səhərə kimi, səhər axşama kimi erməninin mıxını ağzından nə də altdakı deşiklərlə çıxartmırdı. Gecək bu birisi nəxər. Ona görə qızıb da Mütəllimin oğlu deyir, əmim çumodu deyir, mehribanı qayranmadı, mən qayracam. Ona görə də. Deməli, dəyərli əmədələrim, Vilayət Eyvazovun da yeznəsi Elçin Yasamal polisi, Yasamalda polisdir, o da bazara nəzarətə, o eləyir polis, yəni nəzarət eləyir. Dəyərli əmədələrim, söhbət hardan doğdu, Qabil niyə bunu açdı, belə bir söhbət eləyir, ilin günü bu vaxtında Qabilin hədəfi İlham Əliyevdir, İlhamı yıxıb onun yerinə keçmək istəyirəm, ay ki, görürəm, cəhpə, əli, kərimli, heç kim hakimiyyətə gəlmək istəmir, ay ki, qardaş, mən gəlmək istəyirəm, da ki, danışıqlarımız da gedir, hər şeydə əladır, hər şeydə bombadır, narahat olmayın, qardaş, qobular elə çabalasınlar, bunlara qalmış olsa İlham Əliyevindən sonra 40 ildə prezident olacaq, bunlardan haray yoxdur bizə. Deməli, deyilən vətənlərim, bu meyvəli bazar necə yaranıb bu ümumiyyətcə? Necə yaranıb meyvəli bazar? O vaxtı, bilməm, Heydərin vaxtı idi də, səhv eləmirəmsə. Çıxdılar, dedilər ki, bəs belə-belə, rayondan gələn meyvə maşınları Bakıda çox sıxlıq, tıxac yaradır, təcrübəsiz şoförlər, rayondan gələnlər şəhərin qıraq tərəfində bir bazar açaq. Bilməm, İlhamın vaxtı idi deyəsən. Şəhərin qıraq tərəfində bir, kənar tərəfində bir bazar açaq və rayondan gələnlər ora gəlsin, oradan da optavoy kimi cəmat gəlib götürsün və bazarın ərazisi 35 hektardan artıq ərazisi var, əzizən vətənlərim. İlk başda bazar Zakir Qaralovundu dedilər, allatdılar deyəsən. Amma çox adam, məsələn, deyir ki, Ramil Usubov əsas bazarın sahiblərindəndir. Şeyhul Uslam Hacı Allah Şükür Paşazadə 5 qızı var, 4 qızı var. Qızların ağzına verəsiniz siz olun. Nəyəsə, şeyh əsas deyirlər Ramil Usubov. Amma yenə də bu deyilənlərlə deyir. Amma deyirlər, bəli, deyirlər. Bəzi deyir ki, deyirlər belə. Deyirəm, kim dedi? 5 nəfər yığışdı, 10 nəfər. Bəli, mən də burada telefonla ağıllı adamlarla zəng elədim. Onlar deyirlər və mən də burada deyirəm. Amma konkret məlumatları mən gözləyirəm. Orada işləyənlərdən, orada haqsızlığa məruz qalanlardan və əlbəttə ki, devlətin müəyyən orqanlarından mənə məlumat atacaqlar. İndi sual ortaya çıxır da, bu niyə bununla danışdın, Qabil? Sən ilin günün bu vaxtı sən meyvəli bazardan danışansanmı? Düz əvvəl bir dəfə danışıram, yadınızda o Rusiya buraxmadığı gilasları keçən il, ərik gilaslar, zirzibilləri meyvəli bazara tırları sürdülər, qazellərlə daşıdılar, güya ki, kənddən gəlirlər, qazellərə doldurub satdırdılar. Belə şeylər biz görmüşük biz. Belə şeylər mən demişəm efirdə bir dəfə, yadıma gəl, keçən il demişəm. Amma və lakin bu dəfə vəziyyət biraz başqa cürədir. Bildiyiniz kimi meyvəli bazarda şortik davası gedir. Bizim baş prokurorumuzun nədən başı çıxmasa da şortikdən başı çıxdı. Şortikin qabanda zamok da olur da, çox şortiklərdir. Şortikdən, tursikdən başı çıxdı bizim, maşallah bizim baş prokuror Kamran Əliyevin. Dəyərli vətənlərim, meyvəli bazarın rəhbərliyini baş prokuraturaya çağırıblar şortik məsələsinə görə. Bütün Azərbaycan şortik söhbət edir bu saat müəyyən bazarlarda, müəyyən yerlərdə. Nədir məsələ? Meyvəli bazarın rəhbərliyi meyvəli bazara göstəriş veribdir. Orada bir
sert qayda qanun yaradıb ki, kişilər şortikdə gəzə bilməz, ana bacılarımız var. Ana bacılarımız baxır, ana bacılarımız gəlir. Amma qadınlar şortikdə gəzə bilər. Dərd orasıdır ki, həmən onu deyənlər, o rəhbərlərin elə öz arvadları şəhərdə şortikdən gəzirlər. Elə özləri də şortikdən gəzirlər. Özləri də şortikdən gəzirlər. Bunların arasında bir dənə bu dindar var, Anar. Biraz yaxşı oğlan oxşuyur o. Amma şortikdə gəzir o da. Gəzdiyini görmüşəm mən. Mən görmüşəm gözlərimlə. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli məsələ nədən ibarətdir? Bu icraçılar var. Burada Anar icraçıdır. Qoy görüm burada biri yazır hələ. Onsuz da bu bazardan çox danışacağım mən bu ərəfələrdə. Bu ərəfələrdə bu bazardan o qədər danışacağım. Bezəcəksiniz. Narahat olun. Arada bir danışacağım. Deməli burada nədir? Deməli Anar Novruzov. Anar Novruzovdu. İncad burada hamısını atıblar. Bunu gərək araşdıram sonra yazam. Efirə çıxardım. Deməli, dəyərli vətənim, məsələ ondan ibarətdir ki, Kamran Əliyevin mənim bu boyda ölkədə vəziyyət dəyib bir pox-poxa qarışıb. Bu boyda ölkədə bayrağı endiriblər. Bayrağı nə hansı İngiltərədə iki səfirimizdə atıblar bayrağı yerə. Bu boyda həncamədə İlham Əliyev soxub içinə ağzına mənim bax bu şmıxımı alıb İlham Əliyev durub ağzına. Bu boyda ölkədə. İlham Əliyevdən səs çıxmır, onun yardımçılarından, poxlardan, püsürlərdən səs çıxmır. Çıxan da balaca adamdır, öz auditoriyasına görə səsini çıxardır. Yəni dünyaya görə səsini çıxartmır. Əziz vətənə. Niyə çıxartmır İlham Əliyev səsini? Çünki oğlanlarının, qızlarının, daha doğrusu Petuq oğlunun və qızcığlarının bütün əmlakı İngiltərədədir və çoxu İngiltərə vətəndaşıdır. Bacısının, qızlarının, qohumlarının, əqrəbalarının hamısının milyardları İngiltərədədir. Soxub içinə danışmırlar İlham Əliyev. Mənim şeyimi sizin şeyinizi ağzına alıbdır, soxub içinə danışmır. Belə bir momenti baş prokuror hərəkətə keçməlidir. Başqa 5 dənə şəhidimiz 2 gün ərzində gəlib baş prokuror hərəkətə keçməlidir. Bunu araşdırmalıdır. Bu qədər İran separatçıları pusada ayaqlanıblar məhərrəmli ayında. Min cürə fırtına qopardılar. Əlbəttə İmam Hüseyin aşiqləri çoxdur. Mən də aşiqiyəm. Amma İmam Hüseyin adından istifadə edən separatçılar var. Artıq Gəncədə, Şəmkirdə hansısa bir terror, bir əsdirilməz söhbəti var. Aləm deyib bir-birinə pox-poxa qarışıb Kamran Əliyev ilin günün bu vaxtında şortik söhbətinə görə Meyvəli Bazarın rəhbərliyini çağırıb yanına. Nəyə görə çağırıb? Pul, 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 pul. Bax, deyirlər Meyvəlidən Zakir yiyir. Meyvəlidən Ramil yiyir. Ramil'in kardeşi General Mütəllim Usubov yiyir. Ramil Usubov yiyir. Hele bak bak Şeyh Uluslam Hacı ağzının arasına verdiğim Paşazade yiyir. Sonra vilayet Eyvazo'da kim Daxili İşlər Naziri olsa Meyvəli Bazar bir hissede pay sahibi onundur. O yiyir. Bunun ilhamı elbette yiyecek. İlham necə deyim, vəzir onun qozlarını da yiyir. Mehribanı elbette yiyecek. Əzəm vətənlərim, dəyərli soydaşlarım, bu bazar kimindir? Bu bazar kimindir? Orada nə maxinasiyalar olur? Orada nə fırtınalar qopur? Bu bazar da barədə mən danışacağım. Cəmaatı döyürlər, müəyyən orada maxinasiyalar var. Kömrükdən maxinasiyalar oldu bildiyiniz kimi. Kömrükdən maxinasiyalar olan kimi. Hansı ki orada bir müəyyən hərəkətlənmə oldu. Değerli vətənlərim, değerli soydaşlarım. Yani ilin günün bu vaxtı alem deyip birbirine Kamran Əliyev yiyə bilmir de kömrük şeyden meyveli bazardan. Kamran Əliyev yiyə bilmir meyveli bazardan yiyə bilmir. Çağırıbdır şort meselesine göre quruzluyor meyveli bazar. Kamran Əliyev. Ay Kamran Əliyev, Ramil Usubov götümü qayırar sənin. Vilayət Eyvazov götümü qayırar sənin. Vilayət Eyvazov, Ramil Usubov. Aldığım məlumata görə, əziz vətən, biraz ortada bir balaca vid eləsələr də bugün yenə Daxili İşlər Nazirliyinin bir polkovnikindən danışdım, polkovnikdən. Bu saatda deyir, nə qədər ortada Naxçıvan klanıdır deyə bir birlik kimi, bir kuruqdakı obraz kimi görünsə də, görünsə də.
Adil Əliyev gecə və gündüz çalışır Məhərrəmin o üç qardaşı, o qırmızı köynəklə sarı kalustuk vuran nədir o eşşəyə Sibircan deyib şeyini yalayan. Bu Adil Əliyev və o birisilər, əzizim vətənlərim, qardaşları vilayətin yerinə Adil Əliyevi keçirmək fikri hələ bunlardan daşınmayıb. Bu barədə çox böyük dalda hərəkətlənmə gedir, dalda iş gedir ki, vilayəti yıxsınlar və Adil Əliyev gəlsin, ya Məhərrəm Əliyev gəlsin. O postu ələ keçirmək üçün bu saat canlarını qoyublar ortaya. Yəni o post ələ keçsə, bunlar hakimiyyət ələ keçirə bilər, belə düşünürlər. O postu ələ keçirsələr, bunlar hakimiyyəti ələ keçirə bilərlər. Dəyərli vətəndaşlarım, bəlkə Meyvəli Bazardan nə qədər adamla danışdım, dedilər ki, Meyvəli Bazar yiyəsi bilinmir bir Naxçıvanlıdır. Uzun sözün qısası, mən belə qərara gəldim ki, Azərbaycanda yad planetlilərin obyektidir Meyvəli Bazar. Xahiş edirəm Azərbaycanda bu Meyvəli Bazar barədə mənə kimin nə məlumatı var? Eşitmişəm deyəni söhüb atıracağım. Mənə konkret məlumatları olan adamlar mənə məlumat atsınlar. Belə söz deyəndə bir 50 nəfər ağırlı adam çıxır. Mən orada olmuşdum, oradan belə keçmişdim. Biri belə osturanda dedi ki, filan şey oldu filan. Mən konkret sübutlarla məlumat istəyirəm Meyvəli Bazardan. Siz verməyəcəksiniz, o qədər hakimiyyət orqanlarında adamlarım var, onlardan alacaq. Onlardan alacağım. Meyvəli bazar lazımdır mənə, oranın altın üstünə çövürməyim lazımdır. Meyvəli bazarın altı üstünə çönməlidir və baş prokuror da təpəsi aşağı sallamalıyam. Köpək oğlu, köpək. 20 dəfə sən məni Almaniyadan istəyibsən. Oğraş oğlu, oğraş. Arvadın başını tutan Kamran Əliyev. 20 dəfə sən istəmsən məni Almaniyadan. Hə, Ostrav oğlu, Ostrav. Hə, məndən qurban olar, hə, qurban olar qoyundan, keçidən, xoruzdan, dəvədən, hə, canavardan qurban olar, hə, oğraş oğlu oğraş. Kamran Əliyev, İlham Əliyev, sizin götünüzü dağıdaram mən. Qəhəbənin balaları, siz Allahsınız mə? Allahsınız mı siz? Allahlıq edirsiniz Azərbaycanda. Götünüzü dağıdacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Mən Meyvəli Bazarın altını üstünə çevirmək istəyirəm. Meyvəli Bazarın maxinasiyaların negativ hadisələrini devlət orqanlarından mənə məlumat atanlar və Meyvəli Bazarda olanlar. Bunu mənə deyin, Meyvəli Bazarın bir altını üstünə çevirək. İlin günün vaxtına bax, şortik davasına bax. Hələ-hələ Kamran Əliyevin şortikə görə Meyvəli Bazardan pay istəməsinə, quruzlamağına bax. Hələ arvadı erməni Ramilə bax. Ostraq yığın ostraq. Əsin ölü üzün coruna soxum sizin. Sizin nəslinizə soxum mən. Oğraş yığın oğraş Ramil Usubov. Nə bilim o birisiz Vilayət Eyvazov. Mütəllim Usubov. Siz o qədər Şeyxül İslama bax, Şeyxül İslam. Ostraq oğul ostraq. Sənin ağzında dilinə soxum mən. Nədir o Şeyxül İslam. Sən... Bilə, sənin Şeyxül İslam, o sikin olsun, sənin sikin olsun Mehribanın ağzına. Mehribanın, nə bilim, şey olsun İlhamın ağzına. Hamızın da ağzına mənimki olsun. O uğraş, bu boyda separatizm qalxır. O uğraş, aləm deyib bir-birinə. İran oradan deyil, açıca partlatacaqam, dağıtacaqam. Nə tərsən Şeyx sənə? Elçi bəy düz deyirdi də, ostraq oğul ostraq. Sən o vaxtı elə hamleyinin, o birisinin, bu birisinin şəkilini vururdun. Hələ başqa-başqa da şər böhtanlar atırdın. Bunun arvadını, qızını qayıran yoxdur mu? İlham Əliyev nə gəlsə, Boğaz prezident lazımdır. İlham Əliyev Boğazdır. İrandan Boğazdır, Rusiyadan Boğazdır, Ermənidən Boğazdır. Qarnındakı hamilədir İlham Əliyev. 300-dür, 400-dür, 500-dür. Donuz kimi küçüləyəcək. Hərəsi də bir kişidən, bir devlətdəndir. Mən başa düşmürəm. Şeyxül İslam, sən bazar işlədən götürən sənə. Araq biznesi bunda, çaxır biznesi bunda, bütün nədir o, nəzir qutuları bunda. Bir dənə prezident yoxdur, bunun qulağına da sirkəliyə. Bir dənə yoxdur İlham Əmehriban Əliyev. Diğer işini yeriyə mınağızında dilinə soxduğum buna. Buna mənə atıblar, bunu, bax buna.
Böyle buna bak, yerişini yeriye bilin. Bakın, yerişini yeriye bilin. Bak, Mehriban Ali var. Leyla'ya deyir ki, elimden tut, yıkılacağım. Bakın, o gösterim demez. İşte. Bak burada, bak dikkatle fikir verin ha. Bak burada. Mehriban Ali dönen değil ama ölür. Bakın, Mehriban'ın sifatine bakın. Hele dönenki kadr da var, onu da taram size. Bak, onu da gösteririm size. Mehriban'ın sifatine bakın bak. Leyla'ya deyir ki, elimden tut, yıkılarım. Bak. İnanmazsınız. Bakın. Mescide girirler. Bakın. Görün bak. Yeriye bilmir baba bak. O biraz durgunluk olsun. Aha. Tamam mı? Şeye. Ne oldu ya bu? Bir dakika. Estağfurullah. Ha ne bu? Evet, cehennem oldan o ana. Zeh gelirmiş diye şey olurmuş. Bana ezemedim. Bakın. Bir dakika. Baba. Baba girirler içeri. Girirler içeri. Diyeceği elimden tut baba. Hestedir bak, hestedir bak. Elimden tut değil, elimden tut değil. Elimden tut, oraya apar değil beni. Baba yeriye bilmir bak. Yeriye bilmir bak. Bir tane geri çevirin, hele burada bir poza var. Baba girdi. Baba. Hadi elimden tut değil. Elimden tut değil. Apar ora. Elimden tut apar ora değil. O yeriyemir bak. Adım atabilmir bak Mehriban'ı. Burada bir kadır da vardı. Leyla'nın özü paylaşıp. Ne kadar göte giren var ya. Ne kadar göte giren var. Baba. İyi. Bir de gösteririm size. Bak. Özü paylaşır bak Leyla'nın. Ben de bir iki hoş söz yazdım da. Babudu baba. Baba. Leyla'nın özü paylaşıyor bir bak. Baba. Gör. Evet. Aha beled bak. Beled bak ele bir çok. Daimi korku. Daimi ne dedim o. Şoka düşen adamlar. Beled bak Mehriban. Dehşet Mehriban. Dehşetti. Evet bir camaatın balalarını ayın okutturanda. Kırklı bıçaktan kestirende, oda atıp yandıranda, bilmirdin mi Nermin kızımızı ayinler okutturanda, yandıranda senin akıbetin beter olacak? Bilmirdin mi sen? Kabil Bey, bunlar beni pis güne koyup ve be göres ne sen ne iş görürsen ki seni pis güne koyuyor be. Kabil Bey, gösterin bu uğraşları. Bu nedir? Ne iş görürsen ne pis güne koyuyor. Ne iş görüp sen pis şuna koyuyorlar. Sen ne kocuğun bir de bayaktan da zenci. Buna bir zenci. Ne görüm? Ne niye pis şuna koyuyorlar? Niye pis şuna koyuyorlar bunu? Ha, sen canın sen sonra. Ne pis şuna koyuyorlar. Ha, başına dönün bir de sen o rahat vakti de şimdi biz o saatlerin efir aparmırız ki biz yuvarlaklaştıracağız bu saat burada toparlayacağız. Değermen değil benim iş adamımız aldı dediler pis şuna bu. Sözümün de onunla yok değerli vatanlarım. Ben meyveli bazarı araştırırım. Meyveli bazardan bana yaxşı yaxşı məlumat orada mahinasiyalardan, orada necə pul yığırlar, araba çəkəndən nə tər minirlər. Orada işlediğime göre bir əxlaqsızlık məsələsi söz konusudur. Düz de orada rehberlik dindar olsa da meyveli pazarı Kamran Aliyev'in başına, Kamran'ı da meyvelinin başına yıkacağım. Ona göre meyveli pazardan mənə məlumatlar lazımdı. Meyveli pazarda. Hele nezir alsak ki, benim düşmanlarımdan biri orada en nifret elədiyim benim körpəmi söyən iki kardeş o, hərbiçi kardeşler orada alverirler. Meyveli pazarın anasını sikeceğim hamısını. Hamısının arvadını sikeceğim onun başında duran o pazarın. Bak ben bu sözü dedim. Dedim. Benim hərbide xidmət eləmək əvəzinə göndəriblər. Göndəriblər hərbide xidmət eləmək əvəzinə. O uğraşlar zabit ehtiyacı tutsa. İkisi de gəlib orada meyveli bazara sığınıb orada pul kazanırlar. Meyveli bazar rəhbərliyi. Hamızın hələ bu dəfə keçirəm ama hörmət edirəm. Anar, Əbülfəz, Ramil, ne bileyim o birisi, bu birisi hamınızın şəklini qoyub ana bacınızı gündə qayıracağım. Vəssalam. Qurtardı getdi. Ostura yığın ostura.
Ordudan kaçan adamlar orada gelip kartof satırlar. Göndermirler her bize. Ne kartof satırlar? Benim kardeşim İrmen'in kabağında koymadılar. Benim her yerim kolum kenedimi kırdılar. Vızgır deliğin o iki kardeşler oradan geçsinler cehennem olsunlar. O kardeşler ne kadar orada kartof satacaklarsa sizin ana başınızı kayıracağım. Anar, Ebilfez, Ramil Usubov. Ağzınızda dilinizi kayıracağım sizin. Ağzınızda dilinizi kayıracağım sizin. Bildiniz de? Mənim maraqlı deyil kimlə çörək kəsmişəm, kimlə çay kəsməmişəm. Vəssalam. Azərbaycan zabiti kartof satır orada. Həcəbiyə getmir. Biri ligota görə çıxır, yaşa görə yox, ligota görə çıxır. O birisi də cinayət törətmişdi. Həmən maddənin hamını qaytarıb aparırsınız hərbiyə, xidmət eləyir. Vəssalam. Qutarız getdi. Opşum, nə qədər? Ben bilirim ama oranın başında duranlar dindarlar zaten. Ne kadar o iki tane göt veren oradadırsa, ne kadar oradadırsa, ne kadar bu pazardan mənə şikayetler gelirse, iki o anar Kürdəmirli, Əbülfəz Naxçıvanlı pazarın başına araştırdıqca ananızı qayıracağım. Araştırıp çıxartdıqca başınızı qayıracağım. Araştırıp çıxartdıqca körpələrinizi qayıracağım. Tutardı getir, gedin tədbir görün mənə mərz edin. Sağ olun, birazdan başka, efirin başka hissesine başlayacağız. Sağ olun.